Əziz, hal-hazırda biz Şamaxı şəhərindəyik. Əslən Şamaxlı olan və güləş idman növü üzrə tanınmış Oleq Krapivinin adını daşıyan məktəbdəyik. Şamaxı şəhərində Oleq Krapivinin özünün vəsaiti hesabına tikdirdiyi və yaratdığı güləş məktəbindəyik. Və bu güləş məktəbinə ilk daxil olarkən əhval-ruhiyyəmiz Oleq Krapivinin gördüyü işlər, onunla olan görüşləri əks etdirən şəkillər var. Və bu şəkillərdən görünür ki, Krapivin öz dövrünün və bugünün ən məşhurlar idmançılarından, ölkənin tanınmış, sevilən idmançılarından biridir. Hal-hazırda zalda idman məktəbi, hansı ki bunu Oleq Krapivin özü yaradıb, öz vəsaiti hesabına yaradıb, Şamaxıda uşaqların, gənclərin asudə vaxtlarının faydalı keçməsi, o cümlədən də sağlam böyüməsi üçün şərait yaradır. Hal-hazırda yuxarıda ikinci mərtəbədə idman zalında ora qalxırıq. Və zalda kiçik yaşlı idmançıların gələcəyin yüksək göstəricilər verə biləcək idmançıların məşqinə tamaşa edəcəyik. Məşq zamanından çəkiliş eləyirik və hal-hazırda məşqçimiz Ramiz müəllimlə görüşüb uşaqların güləşə olan marağı barəsində danışmağı xahiş edirik. Salam Ramiz müəllim. Necədir uşaqların güləşə, idmana münasibəti necədir bu? Yaxşıdır müəllim. Həvəsləri yaxşıdır. Həvəsli uşaqlar. Gənc uşaqlar da. Yəni həvəsləri çox yaxşıdır. Sağ olsun Aleyk müəllim köməkliyi göstərdi. Bu da zatı ki, yəni uşaqlar üçün ki, uşaqlar da həvəslənsin, uşaqlar güləşsin. Bəli. Yəni həvəs var. Yaxşıdır hamısı maşallah. Uşaqların məşqləri necə? Sizi qane edir? Bəli, qane edir. Yəni edirik vaxtı-vaxtı Onlardan gələcəkdə məşqlərimizi. yüksək göstəriciler əldə edən idmançılar gözləyirsiniz mi? Bəli, gözləyirik. Yaxşıdır. Uşaqların biz yaxşıdır. Yəni var eləsin uşaqlar var ki, gələcəkdə nəticə verən uşaqlar. Biz hal-hazırda Oleq Krapivinin özünün təşəbbüsü ilə yaradılan, vəsaiti hesabına yaradılan bu Şamaxı Güləş məktəbində onun şərəfinə keçirilən turnirlərin əks etdirən tablolar, şəkillər görürük. O cümlədən də ölkənin əməkdar idman ustası Qüdrət müəllimlə də bu barədə bir danışmaq istəyirik. Aleyk müəllim, Allah canını sağ versin. Aleyk müəllim, bu idman məktəbi ki, gənclərin ixtiyarına verib neçə illərdir. Aleyk müəllimin turniri Şirvan Güləş Klubunun açıq turniri. Demək olar ki, hər il keçirilir. Aleyk müəllim burada öz ad günün beynəlxalq yarışları da keçirdik burada. İndi hal-hazırda biz Şirvan Güləş Klubunun açıq turnirin regionlarda eləmək istəyirik. Aleyk müəllimə təşəbbüsün hesabına. Aleyk müəllim bu yaxınlarda 28 may müstəqillik gününə həsr olunmuş
Şirvan Güləş qurğunun açıq turnirin Şəki şəhərində keçirildi. Ayın 5-də. Demək olar ki, çox səviyyəli bir yarış keçirildi. 230 nəfər iştirakçı var idi. Biz Aleq müəllimin idmançılar adından, valideynlər adından öz təşəkkürümüzü bildiririk. Demək olar ki, bu güləşə böyük təkandır. Orada bütün nədir, idmançılar hamısı sevinir ki, belə bir xeyriyyəçi idmançımız var. Allah onun canını sağ eləsin. Biz ona öz minnətdarımızı bildiririk. Demək olar ki, bu Şirvan Güləş Klubunun filialın Zaqatala şəhərində açıb Aleq müəllimin təşəbbüsü ilə orada da Zaqatala Şirvan Güləş Klubu fəaliyyət göstərir hər hal hazırda. Bu yaxınlarda onlar da yarış eləməlidir. İndi o yarışa biz hazırlaşırıq. Təşəkkür edirik. Çox gözəl, çox təqdirə layiq haldı. Aleq müəllimə də minnətdarlığımızı bildirək ki, o Şamaxıda və ölkənin digər regionlarında uşaqların, gənclərin, yeniyetmələrin faydalı işlə, yəni idmanla sağlam ruhda böyüməsinə, sağlam böyüməsinə xidmət edən bir addım atırdı. Allah işinizdə uğurlar arzu. Sağ olun, sağ olun.